de meşhur hadis var. Bildiğimiz sahih hadisdir. İmam Buhari'de, Müslim'de rivayet edildiği bir hadisdir. Ayşe anamız diyor ki, Resulullah sallallahu aleyhi ve sellem ne Ramazan'da, ne Ramazan'dan başka vakti. 8 rükətdən artıq, digər bir rivayetin, digər bir variantında 11 rükətdən artıq namaz kılmazdı. İmam Şafii məzhəbində olan alimlərdən bəziləri də bu hədisi belə başa düşürlər ki, bu təravih namazıdır. Bu təravih namazıdır. Amma digər alimlər, onların da içində Hənəfi fuqahası da var, deyir ki, qardaşım, yox, elə deyil, bu təravih namazından burada söhbət yoxdur. Niyə? Çünki hədisin mətni özü deyir ki, bu təravih namazı deyil. Hardan alırıq biz onu, hardan? Hədis bizə nə tərbiyə olunur ki, bu təravih namazı deyil. Bildiyimiz kimi, İslam ümmətinə təravih namazı sadəcə Ramazan ayında sünnət olubdur. Yəni, Ramazan ayından kənarda qırılan namazın adı təravih deyil. İstəyir 100 rükət qıl, istəyir 2 rükət qıl, istəyir 6 rükət qıl, bunun adı təravih deyil. Təravih namazı sadəcə nədir? Ramazanda qılınır. Bunu bildik mi? Bildik. Ayşə anamız deyir ki, nə Ramazanda, nə başqa vaxtı. 8 rükətdən artıq qılmazdır. Demək, Rəsulullah sallallahu aleyhi və səlləmin qıldığı bu namazı Ramazandan başqa vaxtda qılıyırdı. Nə Ramazanda, nə Ramazandan başqa vaxt deyirsə, yəni bu namaz, o qılınan 8 rükət namaz başqa vaxtda qılınırdı demək. O zaman sual çıxır, bu hansı namazdır? Təravih deyilsə bu hansı namazdır? O zaman da cavab gəlir ki, bəli, Rəsulullah sallallahu aleyhi və səlləmin nə Ramazanda, nə də Ramazandan başqa 8 rükətdən artıq qılmadığı namaz təhəccüd namazıdır. Hansı ki, rəvayətin bir digərində deyir ki, 11 rükətdən artıq qılmazdır. O 11 rükətdən də 3 rükəti vitr namazıdır. Vitr namazıdır. Təhəccüd namazı Rəsulullah sallallahu aleyhi və səlləmə vacib idi, fərz idi. Yəni, biz təhəccüd namazını qılmasaq, Allah subhanahu ta'ala hesab günündə niyə təhəccüd namazı yoxdur, niyə qılmıysan deyə sorğu suala çəkməyəcək. Təhəccüd namazı varsa əməl dəftərimizdə Allah sayını artırsın, savabı var. İnşallah məqbulsa, səyidsə. Amma Rəsulullah sallallahu aleyhi və səlləmə fərz idi. Bir axşam təhəccüd namazını haşar Rəsulullah tərk eləmiş olsaydı, qılmaşaydı, hesab günü onun hesabını verməli olardı. Hər gün qılıyırdı. Və burdan məsələ məlum olur ki, Rəsulullah sallallahu aleyhi və səlləmin nə Ramazanda, nə də başqa vaxtı 8 rükətdən artıq qılmadığı namaz təhəccüd namazıdır. Açıq dedik. Bu hədisdə nə Ramazan, nə başqa vaxt deyilir. Başqa vaxt o demək ki, başqa vaxtda bu namaz qılmıyırsa, bu təravih ola bilməz. İkincisi, qardaşlar, o təravih namazı sayına gəlincə, bunu hər yerdə həməşə deyirik və bu Ramazanda çox sevindim, əlhamdülillah. Bu Ramazanda təravih namazı 8 rükət deyən qardaşlarımızdan bəziləri çıxdılar, dedilər ki, doğru olan 20 rükətdir. Dedilər bunu. Bir nəfər elm tələbəsi çıxdı, dedi ki, internetdə var. Adın tələbəsiniz kimi? Şey, nə deyirəm buna? Adı yadımdan çıxır. Rəşad Ümbətov mu? O deyir. Mən, hə. O deyir, təmədə qardaş, onun şəxsiyyəti ilə işimiz yoxdur. Özü bilər, Allah bilər. Nə hündürə tutum oruq, nə də belə o deyib deyə bilə, heç bir şey eləməyik. O deyibsə, o pisər çox yox, deməyik. Yox, onu, biz, bax, yenə deyirəm, şəxs ilə işimiz yoxdur. Müsəlmandır, Allahını tanıyır, o şəkildə danışır, şəxsi Allah əvvəli, biz şəxs haqqında danışmayırıq. Amma o qrupdadır, o düşüncədə, o etiqaddadır və deyir ki, dünənə kimi deyirlər ki, Ramazan təravih namazı 8 rükətdir, bu gün çıxdı, deyir ki, qardaşım, elə bir 20 rükətdir, doğru olan budur. Niyə bilirsiniz mi? Elm, din öyrənilməklə əldə olunur. Və İmam Əhməd, rəhmətullah aleyh, 40 yaşına çatmamış fətva verməyir. İmam Şafii, rəhmətullah aleyh, tam kamil adamlardan, alimlərdən fətva verərsən ixtiyarı alana qədər fətva verməyir. Ən cavan da fətva verən. İmam Malik onu kimi,
İmam Əbu Hənifə 18 il Həmmadın dibində deyir, mən oxudum. 18 il. İlm aldım. İndi bizim kimi İslam nədir? Gedir 3-5 il oxuyuruq. Hoppa, nə oluruq? Müştəhid. Ondan sonra da gəlirik, bizə oxudulanı heç vaxt unutmuyor. Bax, bunu heç vaxt unutmuyor. Universitet qurtaran tələbənin aldığı elm həmin universitetin istədiyi elmdir. Universitet öz istədiyi elmi verir sana. Universitet, bir universitet qurulub təsis olunubsa, o universitet istədiyi elmi sana verəcək. Amma elm almaq, həqiqi olaraq elm almaq, almaqla olur. Niyə? Talibul elm deyilir. Bax, diqqət edin, talibul elm deyilir. Elm tələb eləyən deyilir. Elm götürən deyilmir. Bir var, əxzul elm, məxzul elm, sən veribsən, mən götürmüşəm. Bir də var, talibul elm, mən istəmişəm. Universitetdə istəsən də sana istədiyini vermirlər. Universitetdə sana istədiyini vermirlər. Öz istədiyini sana verir. Sən elm götürən olursan universitet quranda. Amma talibul elm, elm alan o universitetlə başa gəlməz. Bu qardaşlar da universitetdə bunlara nə verilibsə, onu götürür. Bak, gəliblər, siz oxucu əlaçısan, sən hazırsan. Ya Allah dəvətə, get dəvət elə. Bundan sonra gəlir, oxuyur. Burada bu da var imiş. İqna olur. Hası ki, bizim yaşayanda başımıza gəldi ilahiyyət məscidində. Neçə dəfələrlə söhbət eləmişik, çıxardıq dəlli qoymuşuq ortaya, mənbi vermişik, filan kitab, filan yer, yazısı bu, müəllifi bu, tarixi bu. Bu qardaş da başa düşür, oxuyur. Gəlib düşür o şeyxin təmiz. Sən bana belə demişdin, amma bu adamın dediyi doğrudur. Neçə ilə hadisələr olur? Səbəb. Səbəb. Seçilmiş elm vermək. Ona görə elmi, elmi. Allah rəhm eləsin Abdullah ibn Məsuda. Baxın. Allah rəhm eləsin o şiyə. Rəsulullah sallallahu aleyhi və səlləmin mirasının altıda bir o kişidən gəlib bizə. Rəsulullahın mirası nə idi? Elmdir. O kişidə gəlib altıda biri. Rəsulullahın elmi altı səhabədə qutarır. Onlardan biri Abdullah ibn Məsuddur. Abdullah ibn Məsud deyir ki, əgər yamsılayacaq, arxasından gedəcək, təqlid edəcək bir adama ehtiyacımız olsa, ölmüş insanlarla təqlid edin, onlara təqlid edin, onları yamsılayın. Bilirsiniz, niyə qardaşlar? Bu nə deməkdir mənası? Əgər bir insana təqlid eləmək lazımdırsa, ibrət götürmək lazımdırsa, ölmüş adamlardan ibrət. Və iləkiməl əvvat, yəni ölənlərə baxın, dillərə baxmayın. Niyə? Diri insan həm günaha, həm savaba açıq insandır. Bugün mən Allahın müvəffəq eləməsinlə təqvalı gözəl bir yaşayış göstərən, bir nümunə olan bir insan ola bilərəm. Sabah mən əyağım zəllədir, əyağım sürçər, elə bir günah işləyərəm ki, ora kimi gələnlərin hamısını olar, silinər gedər. Mümkündür. İnsan oğlu xata sahibidir. Amma ölən insanda bu yoxdur. Ölən insanın, bax, diqqət edin. Ölən insanın elədikləri bütün onlar qapanır. Pis əməl, şəxsi keyfiyyətlər belədir. Onlar qapanır. Dediyi sözdə, fətvalar, yaxşısını istəyirsən, göt elə. Və salam. Yəni, yenilənəcək bir şey halı yoxdur. Nə var odur? Sözümün canı nədir? Elm də elədir. Elmi götürəndə keçmişin elmini götürmək lazımdır. Ona görə ki, o kişilərin elmi, bəyək dedim, ərənib, süzülüb, darınıb, təmizlənib, ortada saf qızıl qalıb. Saf qızıl qalıbdır. Onun içində küdurət, onun içində əlavə bir şey yoxdur. Bunu bilmək lazımdır, buna da çalışmaq lazımdır ki, klassik alimlərimiz, həməşə deyirəm mən bunu, klassik alimlər. Niyə? İkinci bir yandan cavabını verək bunu. Deyirik, burada məsələn,
belə bir söz var da bizim dört məzhəb fukahasının belə bir şey var ki, iştihad qapısı bağlanıbdır. İştihad qapısı bağlanıbdır. Daha heç kəs iştihad eləyə bilməz. Bu gün sual olunur. Ay kişilər, bu gün iştihad eləyə bilməz deyirsiniz. İştihad eləmək səviyyəsinə çatacaq, o dərəcədə elm sahibi olacaq insan yoxdur mu? Bunu mu demək istəyirik biz? Alimlərimiz bunu mu demək istəyir ki, artıq insanlar cırraşdı, iştihad eləyəcək səviyyə çata bilmirlər. Bunu mu nəzərdə tuturlar? Xeyr. Bugün ondan da, yəni daha yüksək iştihad səviyyəsinə çatan insanlar var. Mümkün də olsun. Allah bir insana istedad verirsə, mümkün də olsun. Ben niyə deyirlər iştihad qapısı bağlandı? İştihad qapısı bağlandı, fərd müştəhid ola bilməz fikrinə görə deyil. İştihad qapısı bağlandığına görədir ki, artıq İslamın, dinin, Allahın razı qalacağı iştihad qapısı yoxdur, bağlandı. Neçəmiz, bax, mən onun dəfələrlə misal çəkmişəm. Neçəmiz İmam Əhməd kimi kürəyimizi şallağa meydan eləyib dediyimizin üstə dura bilər. Neçəmiz. Mümkündür. Eləmirik. Eləyə bilmərik. Yəni, bilinən bir şeydir. Deyir ki, mən istədiyim vaxt, istədiyim fətvanı, istədiyim şeyhdən ala bilərəm. Vaxtı ilə şeylər olur, adamlar olur. Nədir siz danışdınız? Bugün deyə zaten elədir. Yəni, zaman gələcək, fətva insanları razı salmaq üçün veriləcək. İmam Əbu Hənifə, İmam Şafii, İmam Malik, insanların tənqidinə, tənəsinə, təhqirinə, sinə gərib onları götürüb, Allah üçün doğruyu deyirlər. Bugün cəmatım çox olsun, sevənlərim çox olsun, heç kəsin xətrinə dəyməyim. Yox, mən elə desəm belə olacaq, belə desəm elə olacaq. Bu şeylərlə, kriteriyalarla elm öyrənib, elm belə deyək, sərgiləyən insanlardan sən nə səmimiyyət, nə iştihad gözləyəcəksən? Dəfələrlə bunu eşitmişik də, özümüzə deyirlər. Ya, belə davranmaq olmaz, sən insanların qəlbinə deyirsən. Biraz yumşaqdır. Ya, qardaşım, bunu yumşaq demək mümkün olmur. Əgər mən yumşaq deyərəmsə, nə olar? O zaman münafiq olar insan, Allah qorusun. O zaman insan münafiq olar. Niyə? Allah Rəsulü deyir sallallahu aleyhi və səlləm. Bir insan insanları razı salmaq xatirinə Allahı qəzəbləndirərsə, Allah o razı saldığı insanları, o razı salan insanı üzərinə müsəllət eləyir və onunla cəzalandırar. Fikrimizi aid edebildin mi? Əgər mənim məqsədim sizi razı salaraq, Allahı qəzəbləndirərək sizi razı salmaq olsa, mən istəmirəm, siz dağılasınız, siz qəlbinizə dəyə, xətrinizə dəyə, yəni bir fətva deysəm, küsəcəksiniz, incəcəksiniz. Mən bunu istəmirəm. Nə edirəm? Sizi küstürməyəcək, incitməyəcək, qəlbinizə dəyməyəcək bir fətva verirəm. Bu da Allahın qəzəbinə gəlir. Allah o qəzəbindən məni nə təcəzalandırır, bilirsiniz mi? Razı saldığım sizlər mənim üzərimə müsəllət edir. Cəzayı sizdən verir bana. Bunu Rəsulullah deyir hədisdə. Neçəmiz belə deyir. Yox, mən söz deməyim, incəyər mənə xətri dəyər deyib. Neçəmiz düşünmür. Ya, mən sözümü deyirəm, incəyir incəsən. Bax, ona görə də qardaşlar, o kişilərlə bizim fərqimiz odur. Yoxsa biz iştihad eləyə bilmərik deyə bir şey yoxdur. Biz o səviyyə qalxa bilmərik deyə bir şey yoxdur. Var insan oğlu, çalışa, dizini yerə qoyar, oxuyar, öyrənər, mümkündür bu. Heç vaxt Allah nə deyir? Allah elmi istəyənə, mal mülkü istədiyinə verir. Sən istə, Allah verəcək. Müştəhid də olacaq, müştəhiddən xarə də olacaqsan. O həyatda çatanların da heç biri müştəhidlərin yolunu keçməyibdir. O həyatda çatanlardan heç biri də onların yolundan keçməyibdir. Qardaşım, dediyim nədir? Zahid Əl-Kövsəri kimi alimlər məsələn. Amma Zahid Əl-Kövsəri belə müştəhid ola bilməz. Ola bilməz. Bəli, sözünü deyibdi, mücahidə eləyibdi, danışıbdı. Amma Zahid Əl-Kövsəri o dediyimiz şəxsi keyfiyyətləri keçib. Doğrudur. Zahid Əl-Kövsəri
Dediğimiz o mesela hasta sultanı rahatsız almak, hasta bir grup rahatsız almak adına danışmıyor bu adam. Ama bundan beri Zahid el-Kövseri başka bir yönden müştehid olabilir. Asıl yönde o da diyecek söz kalmıyor ona. Ne yani az yolundan çekilmiyor da yolundan gitti. Yok diyecek söz kalmıyor. Ne diyorsun Zahid el-Kövseri? Fetva soruşur Ebu Hanife min ilim o yüzünde fetvanın cevabını verirdi. Şey Samaliyot soruşur. Zahid el-Kövseri Samaliyot'ta birine kimi Ebu Hanife onu verip yazırdı. Zahid el-Kövseri sadece nakil edilir, nakil olur. Yani ona göre, bak ben izah eləmək istediğim de odur. Real olarak o İmam Ebu Hanife seviyesine çatacak şəxsi keyfiyyətinə görə yox. Real situasiyalara görə o səviyyədə olub müştəhid olacaq. Müştəhid qapısı bağlanıb. Ne, bəyək deyilir. Yani bu işi eləyiblər. Bunu getirir buraya qovlar. Mən nə tər qovlar. İkinci dəfə mən bunu buraya qoymadan ödür. Gerek yerindən götürəm, düzdür mü? Yerindən götürdüm, geri yerine qoydum. Yeni ne elədi? Heç nə. Kitabı açdım, oxudum. Sizə nəql edirəm. Həll olunmuş kasparda təzən edir. Ay sağ ol. Yani o mənada iştihad qapısı bağlanıbdır. Hocam, zəlzəvizlə qalxar. Allah razı olsun.